44 gün. Yol gələ-gələ mənə belə bir nüans, həm qürur verici, həm bir başqa bir his keçirdim ki, maşına bizim millətimiz, hərəsi papaq, kimin nəyə gücü satır, marketlərdən, dükanlardan hamı ərzaq atırdı. Yaşlı bir kişini gördüm, qapıdan meyvələri vardı, nar meyvələri. Qapıdan onları əlinə 6-7 dənə nə qədər keçsə, gəldi onu, tulladı maşına. Yəni bunu demək istəyirəm ki, həqiqətən də bizim millətimiz, yəni birliyi, bərabərliyinə söz ola bilməz. Allah hər birini qorusun, Allah millətimizi qorusun, ordumuzu qorusun. 27-si biz səhər saatlarında Murovdağ istiqamətindən, öz mövqeylərimizdən düşmən postlarına doğru hərəkətə başladıq. Mən silahı dolduranda bizim komandirimiz var, hal-hazırda indi o qazidir, Məmmədov Elvindir, kapitanımızdır. O mənə baxdı və ümumi hər birimizə səsləndi ki, irəli döyüşçülərimiz qələbə ilə geri qayıdarıq inşallah dedi və biz neytralı keçməyə başladıq. Bizim istehkamçılarımız qabaqda keçid maniyələrini açırdılar və biz də hərəkətimizi tezləşdirirdik. Bizim girəcəyimiz posta, bizim digər qruplarımız həmin postu düşməndən təmizləmişdi və sol istiqamətdə hərəkət edirlər. Biz onlarla bir xəttə çatmalıydıq. Döyüş yoldaşlarımın ardıca irəlilədim. Bir də postun içində nazik tellər çəkilmişdi, çəhrayı, sarı rəngdə. Bunlar da siqnal idi. Digər postlara siqnal verildi ki, biz gəlmişik. Biz də bunu görmək düzdür, çox çətin idi. Amma biz ona o qədər dəqiq fikir verildik ki, onların heç birinə toxunmadan qabaqda olan düşmənin yerləşdiyi postlara tərəf hərəkət edirdik. Təpələrdə müşahidə apardıqdan sonra gördük Füzuli şəhərində ermənilər var. Bizdə polkovnikimiz var idi. Onlarla danışdı, dedi, bəs siz təslim olun. Ağ bayraq qaldırın və bunlar bu sözümüzü eşitdikdən sonra maşına minib qaçmaq istədilər. Biz imkan vermədik və onları həmən yerdəcə məhv elədik. Unudulmayan 44 gün.